açılan su yok. Su tapabildi. Su yoktu, gaz yoktu. Bunu yandırmak için nesi olmalı ki bunu meğer uğraştırıp vermem. Burada eliller su derdinden, gaz derdinden kaçıp bakilerde kiraya yaşıyor. Şahsen ben kiraya kalamam. Kanalımıza bir neçə gün öncə Saatlı rayon Sultanabad kənd sakini Qarabağ qazisi Vahid Şahbazov müraciət edərək, ölkə başçısının ona verdiyi mənzildə qaz və su xətlərinin mövcud olmadığından kirayələrdə yaşadığını qeyd etmişdi. Ölkə başçısı İlham Əliyevə ünvanlanan video müraciət kanalımızda yayınlandıqdan sonra məsələ ilə bağlı Saatlı rayon icra hakimiyyəti kanalımıza açıqlama verib. Stat: Bildiyiniz kimi rayonun qazlaşdırılmayan 10 kənd yaşayış məntəqəsi vardır. Sultanabad kəndi də həmin qazlaşdırılmayan kəndlərdən biridir. Bu yaşayış məntəqələrinin təbii qazla təminatı üçün rayon icra hakimiyyəti tərəfindən aidiyyatı qurumlara müraciətlər edilmiş və alınan cavab məktublarında da məsələnin növbəti illərdə öz həllini tapacağı qeyd olunmuşdur. Həmçinin içməli su və təsərrüfat suyunun ehtiyac duyulan rayonun yaşayış məntəqələrinin də bu problemlərin aradan qaldırılması günün vacib məsələlərindən olmaqla daima rəhbərliyin diqqət mərkəzindədir, deyə icra hakimiyyətindən bildirilir.